Biz bugün dayanmışıq doğma Qarabağ torpağında, doğma Zəngəzur torpağında və burada əbədi yaşayacağıq. Azərbaycan xalqı haqlı olaraq qürursu ilə yaşayır. Biz 2,5 il müddət ərzində hər birimiz xaricdə yaşayan azərbaycanlılar daxil olmaq şərti ilə qürur hissi ilə yaşayırıq və hər kəsə bütün dünyaya sübut eləmişik ki, böyük xalqıq və öz gücümüzə ərazi bütövlüyünü bərpa edən ölkə kimi ondan sonra da ancaq və ancaq irəliyə gedəcəyik. Necə ki, vətən müharibəsində 44 gün ərzində irəliyə getmişiksə, müharibə başa çatandan sonra bütün sahələr, bütün istiqamətlər üzrə irəliyə gedirik və gedəcəyik. Mən bir daha əziz xalqımı qarşıdan gələn Novruz bayramı münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Bir daha sözümü məşhur olan sözlərlə tamamlamaq istəyirəm. Qarabağ Azərbaycandır.